Salam, hər vaxtınız xeyir. Mən Leyla sentyabrın 13-ünə olan hava proqnozunu təqdim edirəm. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava dəyişkən buludlu, əsasən yağmursuz olacaq. Mülayim cənub-şərq küləyi axşam şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 19-22, gündüz 25-28, Bakıda gecə 20-22, gündüz 26-28 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civə sütunundan 752 mm civə sütununa enəcək. Nisbi rütubət 60-50% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Gecə və səhər saatlarında hava dumanlı olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 16-20, gündüz 27-32, dağlarda gecə 5-9, gündüz 12-17 dərəcə isti olacaq. Hava dəyişsə də əsas odur ki, əhval-ruhiyyəniz hər zaman xoş geçsin, sağlıqla qalın.